Ruhunu şad eləsin, məqamını ucadan da uca eləsin. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin, valideynlərinə səbir versin. Mən də əskər şəhid Polad Dolaydan olan Aydənizin anasıyam. Mənim də balam Kəlbəcərdə şəhid olub. 44 günlük müharibədə iştirak edib. Kəlbəcər uğrunda medallı ilə təltif olunub. Müharibədən 8 ay sonra Kəlbəcərin Lərmanına kəndində şəhid olub. Allah hamımıza səbir versin, dözüm versin. Nə deyə bilərəm ki, balalarımız qəhrəmandır. Kimi 19 yaşında, kimi, nə bilim, körpə, kimi böyük, ağlı kəsən, hamısı qəhrəmandır. Hamısına canım qurban. Şəhid anası, sonda sözünüz. Mən də bir hər ikisə çox sağ ol deyirəm, var olsun var. Gələn ayaqları var olsun, qonaqları, elə söz çəkilişçiləri, orada da demişəm. Siz də zəhmət çəkmişsiniz, gəlmişsiniz, mən şəhid balamıyım. Deyib gəlmişsiniz ziyarətlə. Allah cəmi şəhid ailələrlə bol-bol səbir, dözüm versin. Allah bunların da canını sağ eləsin ki, şəhid ailələrin əziyyətini çəkirlər. Allah kömək olsun. Allah sizdən də razı olsun. Siz sağ olun. Haqqınızı halal edirsiniz. Bəli, Allah gözəl. Sağ olun.